Avropa standartlarına uygun tikilən məktəbimizdə təhsil çox aşağı səviyyədədir. Çox aşağı səviyyədədir. Bu günləri Cəlilabad rayonu Mikayeli kəndində 80 ev yaşayır. 80 evdə 357 nəfər vətəndaş var. 357 nəfərin vətəndaşın bu boyda Avropa standartlarına uyğun tikilən məktəbin 30 dənə şagirdi var. 30 dənə şagirdi. Birinci, ikinci, üçüncü sinif şagirdləri. Bu da onu göstərir ki, bu günləri bizim Cəlilabad rayonu Mikayeli kəndində təhsil çox aşağı səviyyədədir. Onunla da bağlı bizim Cəlilabad rayonu Mikayeli kəndində heç bir tibb obyekti fəaliyyət göstərmir. Sosial obyektlərin içində söhbət ola bilməz. Bu günləri adicə Wi-Fi nədir ki, bizim kənddə Wi-Fi yoxdur. Pandemiya dövründə bizim Mikayeli kəndinin şagirdləri elektron dərslərdə onu görməmlər. Mənim 3 dənə şəxsən yeganəm var. Onlar 3-cü sinif, 2-ci sinif şagirdləridir. Ağla tunədə onu yaza bilmirlər. Hamımızın övladı var. Biz bu günləri burada gəlmişik, fax çəkilişdə də var, kadrda da var ki, mən bu günləri müsahibə verirəm ki, burada. Burada təhsil aşağı səviyyədə, mənim övladım təhsil ala bilmir. Onunla bağlı məktəbin direktoru göstərir ki, ver ki, qarılçına, ki, vətəndaşı, daşa tut, təqdir elə. Və gözünüz gördü ki, Əliyev İmanəli məni nə ilə işərləyir? Gedəyim bir dəqiqə Cəlilabad rayonunun mərkəzi xəstəxanasına, görəyim mənim Əliyev İmanəli dişlərinlər, kamerə işin məni gələmədir. Yine deyim ben komana. Bu adam beni bohtam atmış. Bu arada onu da qeyd edək ki, çəkiliş zamanı jurnalistlərin işinə mane olub onları daş qalığa tutmağa çalışan məktəb gözətçisinin qeyri-etik sözləri də təhsil ocağındakı tədrisin səviyyəsini göstərdi. Söyüşün biri bir qəpikdən prinsipiyəni. Çox təəssüf edirik ki, belə mövzularla qarşınıza gəlirik. İnkişaf edən qalib bir ölkənin bəlkə də gələcək generalları, zabitləri, həkimləri, nazirləri elə Mikayılının üstü bəzək, içi boş olan məktəb divarlarında böyümədən məhv edilir.